Her vaxtınız xeyir olsun. Size böyle bir Nissan X-Trail servis təqdim edirəm. Best class kadı 2020-ci ilində 100 bin original probegdir. Maşın həqiqətən də ideal vəziyyətdədir. Təcili satılır bazar dəyərindən 5000, 6000 aşağı qiymətə. Rəngi ağ mirvari. Maşının hər hansı bir ciddi problemi yoxdur. Təcili olduğuna görə qiyməti də qeyd etdiyim kimi bazar dəyərindən qat-qat aşağı satılır. Qiyməti 35.500 manat və ofis haqqı. Əlaqə nömrəsi 055-227-08-08. Avtomobilimiz ofisimizdədir. Leasing və yaxud da daxili kredit yolu ilə satışı mümkündür. Bir dənə buna baxdım. Salatkadan buferi çıxıb. Ama kraska olarak detallarında kraskası yoktu. Buyurup gelip maşına bakabilirsin.